Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi Bakı Dövlət Sirkinin yaxınlığındakı atışmanın kriminal aləmdə Nicat Lənkəraniski kimi tanınan şəxsə görə baş verdiği iddia edilib. Vurğun rezidensdə yerleşen zala məşqə gələn Nicat oradan çıxarkən silahlı hücuma məruz qalıb. Naməlum şəxs onu öldürməyə cəhd etsə də alınmayıb. 32 gün az hadisənin səbəbkarı olan Nicat Lənkəraniski ilə bağlı foto əldə edib. Belə ki, Nicat Lənkəraniski M-444 ləqəbli kriminal avtoritetin qisasını almaq məqsədi ilə öldürülən idmançı Zahir Yusufovla yaxın dost imiş. Birlikdə çəkilmiş fotoda onların səmimiyyəti aydın görünür. Xatırladaq ki, Binəqədidə kriminal aləmin üzvü kimi tanınan Səfərov Emin Ehtirəm oğlu 2019-cu ilin mayında maşınında 78 bıçaq zərbəsi ilə öldürülmüşdü. Onun qətli ilə bağlı cinayət törədən Həsən Tağıyev və cinayəti törətməyə göstəriş verməkdə təqsirli bilinən Zahir Yusufov saxlanmışdı. Uzun çəkişmələrdən sonra Bakı Ağır Cinayətlər Məhkəməsi Zahir Yusufova bəraət vermiş, Həsən isə 18 il müddətə azadlıqdan məhrum edilmişdi. Zahir Yusufov kickboxing üzrə tanınmış idmançı olub. 2022-ci ilin martın 14-də isə M-444-ün xalası oğlu Samir Şirəliyev qisas almaq məqsədi ilə idmançını marketdə odlu silahdan atəş açaraq qəsdən öldürmüşdü.